Gelirik, gelirik. Her yerden bizi kolluyorlar. Polisler götürüp salırlar maşına. Prezident aparatını salmışlar, maşına aparmışlar. Özgür, rayon seyircisine. Ondan başka da 7 ildi. Demeli bizim başımızı avladılar. Bir kapı kuruş vermirler. Ve vermek fikirleri yok diyor. O standart bank kullarımızı götürüp de 7 ildi. Bir kapı kuruş vermiyor. Esasları yoktur. Bunları götürenlerin atlarını da biz bilirik. O biri bize deyip ki, götürmüşüm sizin pulunuzu, o sizin pulunuza binaları dikmişim, o binalarda olan evleri satandan sonra belki size verdim. Böyle bizimle danışırlar. Her yere müracaat edilmiş. Müracaat edilenden sonra ne prezident aparatının yakınlarına bize bırakırlar, ne bankın kabağına bırakırlar, ne acıba bırakırlar, her yerde polisler dururlar. Resmi olarak müracaat edildiğiniz organlarda size ne cevap? Mektuplar yazmışım prezidentin adına. Prezidentin adına yazarken mektupları köşürdüler Milli Bank'a. Milli Bank'ta gene aynı sözleri yazır. Yani söz durulmuş söz altıncı yerde, Milli Bank durup birinci yerde. Sizin pulunuzu neçe banktan sonra verecek. Bizim gruptan neçe nefer rahmete gidipti, ölürdü. Ha böyle şey olur. Özde ben neçe nefer demiştim ki, o götürenlerin, pulları götüren o cemaatın maştabında maştab bağışlayır. Demeli bizim pullar hiç nedir? Onlar milyonları götürürler. Bizimki o kadar pul değil. Bizim pullarımızı verseydi çoktan kurtarmıştık bu problemi. Ne kadar pul verilmeli size? Ne? Ne kadar vermiş ama o da vermelidir de onlar. Ben cemaati 7 ildi o pulları saklayan, demeli o pullar pullar için işleyir. Procent verir, işleyir. Öyle şey olar. Öyle şey olar. Ne kendi açtı? Şey ne? Hiç düz değil. Ayak. Bak bu tam mümkün de sonu değil. Hiç kimse bize kömek göstermiyor. 7 yıl ersin de bizim kullarımız namusun. Vardı yatır. Kim onu götürüp onu bilmiyor. Siz niyetle müracaat etmişsiniz. Her yere. Siz ne kadar meblağında bulundunuz? 22 bin dolar. Tek size. Tek mi? Biz verirsen onu kafi kafi yıkmışlar. İnanmamak. Ben 51 yıl işleyirim. Onu kafi kafi yıkmışlar. Hiç oradan bir kafini götürmemişim. Ki çıkandı bir şey ben oradan. Hiç olmasa hemen böyle. 7 yıl daha yapıyoruz. İnanmamak. Hiç seviye çünkü. Öyle size şey ne diyelim Murat? Hiç ne, hiç ne var? Polisleri tutuyor üstümüze. Kovurlar bizi, prezident aparatıyor. Geçen evde bizi kovurlar. Hatice de getirip kovurlar. Hiç kim, hiç ne? Merhaba. Neci gelmiş? Buraya gelmişi 16. yılda bağlanan bankçılardan bankçıların sorularıyız. Kurumuzu alabilmedik. O vaxtdan beri gelip gedirirler. Direcik direcik deyirler. Ortada bir şey yoktur. Bizim de pulların faizsiz kredit şeklinde götürmüş insanların ekseriyyeti geçmiş dövlət memurları. Hemen dövlət memurları vəzifədən azad olmalı. Biz yüzümüzü tuturuq. Ölkə başçısı möhtərəm prezidentimiz İlham Əliyevə, birinci xanımımıza xahiş edirik. Bu qədər cəmaat 16-cı ildən gözləyirik. Standart Bankda illərlə işlədiyimiz, qəpi quruş yığdığımız evlatlarımız üçün gələcəyini fikirləşib qoyduğumuz pulun tələbini gəlmiş. Nə qədər pulunuz var?
Her anın 30, 50 min, 40 min, 80 min, belə də adam var 100 min. Bizler bunu qaytarıb-qaytarılma acaba nəsə deyilir yoxsa? Deyirlər ki, sizi növbəyə qoymuşuq, 6-cı adam kimi verəcək sizə bunu. O da ha vaxt gəlib çatacaq, məlum deyilir. Hələ deməli, bugün 23-cü il girdi, 16-dan bəri növbə çatmır. İndən belə nə vaxtı çatacaq? Amma təxmini bir 10%-15% rəhmətə getdi. Pulları. İndi biz bu fil 1916-cı ildən bank bağlanan gündən bu günə qədər bu problemlə qalmışıq deyik. İndi mən adla çəkə bilərəm. Resursok var. Ali məhkəmədə vermişdi Ali məhkəməyə. Məhkəmədə bizə dedilər ki, alın bu resursoku. Bax, bu qədər kredit götürürlər. Həmən kredit götürənlər geri qaytaran kimi sizin pulu nə var ki, biri qaytarsa hamınızı yola salacaqlar. O dövlət məmurlardan biri deyim, Ziya Məmmədov 30 milyon. Keçmiş nəqliyyat nazir. Nəqliyyat nazir dövlət büdcəsindən pul ayrılır. Yolların düzəldilməsi fikrinə. Nə ehtiyac var, komersiya var. Bunu götürüb aparıb, nəyini aparıb. Dövlətin yolu düşməyə. Və dövlətin yolunu harası, pulların alıb harası qoyun deyiblər. Bir. İkincisi, Bayraq Meydanı müdürü var idi. Keçmiş Rəşad deyirlər, anası erməni. 5 milyonu aparıb. Qaytarmayıb. 12 milyon Əhmədov, nə bilim, Narçok nə şirkətidir, Moskvada oturur, 12 milyonu aparıb qaytarmıyor. 35 milyon Ramiz Mehdivin kürəkəni aparıb, 17 milyon polat əritmə Ramiz var, dama salıblar, polat əritməni taladığına görə, 17 milyonu götürüb qaytarmırlar pullarımızı, 25 milyon keçmiş bankın müdürü, Rüstəmov nalikli şəkildə payından götürür, qaytarır. İndi bundan əlavə başqaları da var və s. Yəni, bax, belə bir bəladır. Heç kimdən qorxuruz, mən qorxuzu tələb edirik və xayiş edirik ölkə başçısından göstəriş verilsinlər. Real bir şey yoxdur deyirlər, çünki o kimə kiçik pul veriblər, o bankdan pul götürüblər, həmin adamlar pulları qaytarıblar. Həmin adam 153 nəfər adamdır, fiziki şəxsi. Hamısı da yüksək vəzifələrdə işləyiblər, ya yüksək vəzifələrdə işləyən adamların qohumlarıdır. Biz o vaxtlar gedəndə Ural müəllim var idi, əmanətlərin sığortalama fondunu deyir ki, biz onlarla söhbət edirik. O biz deyirik ki, nə tərəsiz söhbət edirik, saxa bu cünayətdir, bunlar gətirib pulu qaytarmalıdırlar. Deyir, biz onları çağırıb söhbət edirik, yəni ki, belə versələr dolar, verməsələr dolar, belə bir şey. Heç bir təkliflə də çıxış eləmirlər. Bir mən Adif'in sədrinlə görüşmüşəm, Pro-2 sədrinlə. Görüşdə demişəm ki, bu nətər deyir, ildə 1 milyon pul yığılır. Deyirəm, bu sürətlə nətər olar, deyir, 350-dən sonrası sizə də gəlib. 350 ildən sonrasında sizə pullar veriləcək. Müsahan dömürü Azərbaycanda orta ömür 70 il. Nəyəsə sözüm onda yox. Bu belə bir situasiya qeyri-məyənlikdir. Yəni ki, bunlar real olaraq bunlar heç bir iş görmürlər. Görmək ixtiyarında da deyirlər. Biz bilmirik ki, kim bu məsələni həll edəcək. Qalmışıq bax belə, İlkəyə Milli Bankın qabağına gedirik ya, orada göndərirlər, deyirlər, Adifə gedir. Prezident aparatının yanına gedirik, deyir, bura gəlmək olmaz. Prezidentin köməkçisi var, Əmirov, onun qəbuluna getmişik. Getdik orada da heç bir nəticə, ortada heç bir şey yoxdur. Haç adınız deyək? Şahinə Əqvarov. Neçə ildir bu problemlə yaşayırsınız? Neçənci ildən? 16-cı ildir. Əmanətlərin sığortalanması fondu müəyyən qədər məbləği ödəyib. Sizə indiyə qədər heç nə ödəyib? Yox, 10 minə qədər olanı ödəyib. 10 min dollara qədər olanı. Sizə nəsə ödənilib? Yox, ödənmir. Bizimki 10 minlə biraz yuxarıdır, ona görə heç bir daha ödənmir. Deməli, az miqdar məbləqdə olan sığortalar ödənilir, hə? Ödənilibdir. Bu sığorta deyil, bu kreditlər. Kreditlər ödənilibdir. Onu eləyiblər onu. Onu 18-ci ildə elədilər. Ancaq sonra heç bir şey eləmədilər. Bu qalmış belə qeyri-məyənlik ki, hərəsi bir söhbət edir. Başa düşə bilmir ki, nə olur. Yəni ki, bu pulu alan da məlumdur, verən də məlumdur. Alıb qaldırıb o verənlərə, pul qoyanlara qaldırıb vermirlər. Bu məsələ var. Bu məsələ də onunla bağlıdır ki, bu alanların 153 nəfəri adam, bu yuxarı hakimiyyətlə bağlı olan adamlardır.